Digər çox vacib sahələrinə də təsir edəcək və etdi artıq öz redaktorlarını edəcək. Amma təhsil sahəsində sözsüz ki, bəlli redaktorlar artıq var. Amma elə redaktorlar da var ki, elə dəyişikliklər və yeniliklər də var ki, onlar heç koronavirusla birbaşa əlaqəli deyillər. Ümumiyyətlə, təhsil sistemi çox çevik və dəyişkən olmalıdır. Günün tələblərinə cavab verən olmalıdır. 2020-2021-ci tədris ilində dövlət ümumi təhsil məktəblərində inklüziv məktəbə hazırlıq qrupları açılacaq. Təhsil Naziri Ceyhun Bayramov bununla bağlı əmr imzalayıb. Layihənin həyata keçiriləcəyi məktəb liseylər də artıq məlumdur. Baxaq. İnklüziv məktəbə hazırlıq qrupları təşkil olunacaq. Bu təhsil ocaqlarından biri də Nizami rayonunda yerləşən 220 nömrəli məktəb liseydi. Məktəbin direktoru Lətifə Əzimova deyir ki, onların məktəb liseyi artıq 2016-cı ildən inklüziv təhsil layihəsinə qoşulub. Kifayət qədər təcrübəyə malikik bu sahədə. İnklüziv siniflərə qəbul olmuş uşaqlarımız fərdi təhsil proqramları ilə, həm də eyni ilə də ümumi tədris proqramları ilə, adaptə olunmuş proqramlarla təhsil alırlar. Bunlar bizim uşaqlarla məşğul olan, onlar bilirsiniz ki, xüsusi diqqətə, xüsusi qayğıya ehtiyacı olan uşaqlardır və xüsusi bizim mütəxəssis işləyir, onlarla məktəbdə işləyir, deməli, ayrıca uşaqlar üçün ayrılmış xüsusi otaqlar, onlarla görüşlər, lazım olarkən xüsusi seansların keçirilməsi, orada həmin uşaqlarımız üçün təşkil olunur. Paytaxt sakini Ülviyə Məmmədova bildirir ki, qızı 138 nömrəli tam orta məktəbdə inklüziv təhsil alır. Bildirir ki, məktəbə hazırlıq qruplarının təşkil olunması uşaqların daha keyfiyyətli təhsilə yiyələnməsinə şərait yaradacaq. Mən bir valideyn olaraq bu qərar mən çox sevindirdi. Çünki sağlam imkanları məhdud uşaqlar üçün belə bir qrupların, məktəbədələr qrupların yaradılması çox gözəl bir başlanğıc olacaq onlar üçün. Yəni bu uşaqların sosial baxımından, psixoloji və fizik baxımından, məktəblərə adaptasiyası baxımından çox gözəl, yaxşı nəticə göstərəcək mənim fikrimcə. 220 nömrəli məktəb liseyin direktoru Lətifə Əzimova bildirir ki, məktəbə hazırlıq qruplarının təşkili sağlamlıq imkanları məhdud uşaqların məktəbə daha rahat adaptasiyasını təmin edəcək. İnklüziv siniflərdə işləyən bizim müəllimlərimiz xüsusi metodikanı öyrənmək üçün xüsusi kurslardan keçiblər və onlar artıq bu sahədə xüsusi peşəkarlığa malikdirlər. Məktəbə hazırlıq qrupunun yaradılması da bizim işimizi bir səviyyədə asanlaşdıracaq. Həm öyrətmə məqsədi ilə, həm də şagirdlərimizin öyrənməsi, şagirdlər tərəfindən daha asanlıq yaradacaq uşaqlarımız üçün. Bakı Şəhəri üzrə Təhsil İdarəsindən verilən məlumata görə pilot təhsil müəssisələrində Bakı Şəhəri 138-202 nömrəli tam orta məktəblərdə, 220 və 252 nömrəli məktəb liseydə inklüziv məktəbə hazırlıq qrupları təşkil olunacaq. Bakı Şəhəri üzrə Təhsil İdarəsi Bakı Şəhər Psixoloji Tibbi Pedagoji Komissiyanın qərarına əsasən ərazi üzrə sağlamlıq imkanları məhdud uşaqların məktəbə hazırlıq qruplarına göndərilməsini və loqopedik xidmətin göstərilməsini təmin etməlidir.